Türkiyədə Prezident Rəcəb Tayyib Ərdoğanın vəzifəsini müvəqqəti olaraq Vitse-Prezident Cevdət Yılmaz icra edəcək. Dövlət başçısının bu barədə qərarı rəsmi qəzetdə dərc olunub. Bildirilib ki, buna səbəb Ərdoğanın Amerika Birləşmiş Ştatlarına səfəridir. Qeyd olunub ki, Prezidentin sentyabrın 21-dən 26-sına davam edən səfəri ilə əlaqədar Türkiyə Konstitusiyasının 106-cı maddəsinə uyğun olaraq Prezidentin vəzifəsini Vitse-Prezident icra edəcək.